Hörmətli tamaşaçılar, müstəqil internet televiziyası olaraq, təbii ki, bizim baş verən mədəniyyət hadisələrinə, müxtəlif mədəni kütləvi tədbirlərə, festivallara, sərgilərə, konsertlərə, hətta hər bir musiqi ifaçısına özümüzün müstəqil subyektiv baxışımız olacaq. Bizim baxış bucağından hər gün saat 12:00-da və ya 17:00-da yazıcı publisist kulturoloq Hafiz Mirzə nəzər salacaq. Əziz dostlar, hər gün Respublikamızda, ölkəmizdə yüzlərlə, bəzən minlərlə tədbirlər keçirilir və bunların böyük əksəriyyəti mədəni xarakter daşıyır və bu tədbirlərin bir qismi ölkəmizin adına fəxarət gətirən böyük tədbirlərdir, həm mədəniyyət, həm iqtisadiyyat, həm siyasi sahələrdə. Amma çox təəssüflər olsun ki, mədəniyyət sahəsində olan tədbirlərin bir qismi uğurlu alınsa da, böyük bir qismi ciddi qüsurların getdiyindən xəbər verir. Əlbəttə, bunu sıravı tamaşaçı bəlkə o qədər də onun fərqində deyil, lakin mədəniyyətin peşəkarları, bu işlə məşğul olan şəxslər ilk baxışdan çox gözəl aydınca bilirlər ki, bu vəziyyət hansı problemlərdən doğur. Təbii ki, biz oturub bu tədbirlərin uğurlu tərəflərini tərifləmək məqsədinə xidmət eləmirik. Bizim əsas məqsədimiz problemlərin vaxtında görülməsi və o problemlərin aradan qaldırılmasıdır. O yerdə ki, problemlər vaxtında görülür, o yerdə ki, tənqid inkişafa xidmət edir, o yerdə ki, tənqidə anlaşıqlı yanaşılır, həmin yerdə təbii ki, inkişaf olacaq. Amma təəssüf hissindən qeyd edək ki, etməliyik ki, Azərbaycanın mədəniyyət sahəsində yaranmış problemlər heç də son 10 ilin, 15 ilin, 20 ilin problemləri deyil və bu problemlər təəssüf də qeyd edək ki, artmaqda davam edir. Bu problemlərin aradan qaldırılmasından ötürü əsaslı islahatlar keçirilməli olduğu halda problemdən yeni problemlər yaradılır. Və problemin çözülməsi sahəsində ciddi işlər görülmür. Biz qeyd edək ki, iqtisadiyyat sahəsində, kənd təsərrüfatı, sənaye, bütün digər sahələrdə bütün problemlər maddi resurslar vasitəsilə tədricən aradan qaldırıla bilər. Lakin bu məlum bir həqiqətdir ki, mədəniyyət sahəsində, yəni milli mənəvi dəyərlər sahəsində buraxılan qüsurlar, nöqsanlar, yaradılan süni və təbii yaradılan problemlər zamanında aradan qaldırılmadıqda sonra ona 10 illiklər, bəlkə də 100 illiklər lazım gəlir. Mən xüsusilə klub sistemində olan, yəni mədəniyyət şünaslığın klub sistemində olan ciddi problemlər barəsində danışa bilərəm. Bu problemlər əsasən Sovet dövrünün son zamanlarından və indiyə qədər olan bir 30-40 il ərzində mədəniyyətin xüsusi diqqətdən kənarda qalması nəticəsində yaranmış problemlərdir. Təsəvvür edin ki, bir evi, hər hansı bir yaşayış evinə bir il, iki il onun maddi texniki bazasına əl gəzdirilmədikdə o bina, o mənzil, o ev hansı vəziyyətə düşür? Amma o ki, qalmışdı 30-40 il ərzində heç bir təmir görməyən müəssisələr, klublar, kitabxanalar hansı vəziyyətdədir? Siz bunu daha bariz şəkildə görməkdən ötürü əyalət kitabxanalarına, əyalət klublarına baxış keçirə bilərsiniz. Və bu, yəqin ki, bu hamıya məlumdur. Amma hamıya məlum olmayan məsələlər odur ki, çox təəssüflər olsun ki, maliyyə qaynaqlarında oturmuş, ölkənin maliyyə qaynaqlarını idarə edən şəxslər bəzən mədəniyyət müəssisələrinin lüzumsuz bir struktur olması qənaətindədir. Və onlar elə düşünürlər ki, mədəniyyətə sərf olunan vəsait sanki boşuna sərf edilmiş vəsaitdir. Amma düşünmək lazımdır ki, kənd təsərrüfatında, iqtisadiyyatın hər hansı bir sahəsində olan boşluğu, problemi aradan qaldırmaq, bayaq qeyd etdiyim kimi, qısa zamana bağlıdırsa, mədəniyyətdə olan problemin aradan qaldırılması bəzən böyük zaman keçəndən sonra
böyük maliyyə rıçaqları vasitəsilə də aradan qaldırmaq mümkün deyil. Mən xüsusilə qeyd edim ki, bizim insanlar bəzən mədəniyyət deyil dedikdə yalnız klub məsələlərini düşünürlər. Düşünürlər ki, kitabxana, klub və s. Amma mədəniyyət qlobal ifadə tərzində mədəniyyət həm elmdir, mədəniyyət həm ədəbiyyatdır, mədəniyyət incəsənətdir, mədəniyyət folklordur, mədəniyyət bizim gördüyümüz hər nədir. Yəni, insan təfəkkürünün yaratmış olduğu hər nə varsa onlar mədəniyyət nümunələridir. Maddi və mənəvi mədəniyyət var və bir də qeyri-maddi mədəni irs var. Qeyri-maddi mədəni irsin qorunması o, yəni gözlə görünməyən, yəni fakturası olmayan mədəniyyət obyektlərindən söhbət gedir, onun qorunmasından və inkişafından gedir və bu daha çətin bir məsələdir. Və bu isə daha böyük diqqət və qayğı tələb eləyir. 30-40 il ərzində heç bir diqqət, heç bir qayğı görməyən, çox kiçik, çox belə qısa maliyyə rıçaqları hesabına, maliyyə vəsaiti üzrə istəyirəm hesabına yola verilən mədəniyyət təbii ki, özü üçün 50 il sonraya, 100 il sonraya daha böyük bir problemlər saxlamış olur. Və xüsusilə o qeyd edək ki, ölkəmizdə keçirilən böyük festivallar, Eurovizya yarışması, Avropa oyunları, sonraki dövrlərdə bir sıra qlobal bu İslam həmrəyliyi ilə bağlı, İslam mədəniyyəti ilə bağlı, sonra folklor mərkəzlərlə bağlı, folklor bölgələrin yaradılması ilə bağlı böyük işlər görüldü. Amma onu qəbul etmək lazımdır ki, bu işlər heç də təbii qaydada görülmədi. Bunlar zor hesabına, bunlar necə deyirlər, böyük gərginlik hesabına başa gəldi. Amma düşünürük ki, sistem elə qurulmalıdır ki, sistem bunları təbii yolla həyata keçirtməlidir. Kampaniya xarakterli işlər inkişafa heç vaxt xidmət eləmir. O, müəyyən bir dövrü əhatə edir və sonra tezliklə unudulur. Bu mənada yenidən xüsusi qeyd etməliyəm ki, mədəniyyət sahəsində ciddi islahatlar aparılmalıdır. Amma bu islahatlar nədən ibarət olmalıdır? Bu barədə biz sonrakı verilişlərimizdə daha genişliklə danışacağıq. 2012-ci ildə Mədəniyyət Nazirliyi bu sahədə ilk addımı attı. İnsafla, yəni təqdir olunası bir hal idi. Klub filialları, klub sistemini bir araya gətirdi. Mədəniyyət Mərkəzi adı altında bir araya gətirməyə çalışdı. Lakin bu sərəncam, bu Mədəniyyət Mərkəzi sistemi çox yarımçıq, tələsik və çiy hazırlanmış bir sərəncam idi. Sonradan 3-4 dəfə onun əsasnaməsi dəyişdirilsə də, yenə də onun icra mexanizmində böyük boşluqlar saxlanıldı. Və ən əsası, başlıcası isə şəhərdə olan hansısa bir böyük mədəniyyət müəssisəsi, mədəniyyət mərkəzinə çevrilsə də, nə onun ştatında ştat sayı artırıldı, nə də o işçilərin əmək haqqında bircə manat artırılmadı. Əvəzində nə oldu? Əvəzində onların məsuliyyəti həddən artıq artırıldı, yüksəldildi və onların işi həddən artıq gərginləşdi. Amma onların, necə deyirlər, bu işi həyata keçirtməyə maddi texniki bazası genişləndirilmədi. Siz bir incə nüansa diqqətinizi yönəldin. Təsəvvür edin ki, mədəniyyət mərkəzi sahəsində il ərzində ayrılan, təmirə ayrılan vəsait rayonda fəaliyyət göstərən 50 müəssisənin heç birinə bəs eləmir. Əgər bir müəssisə cüzvi belə kosmetik təmir olunarsa, digər 49 müəssisə kənarda qalacaq. Və 10 illərin üstünə yeni bir 10 illiklər gələcək. Və həmin ərazidə, həmin kənddə, həmin şəhərdə, həmin nahiyədə mədəniyyət təfəkkürü, mədəni düşüncə geriyə getmiş olacaq. Sonra onu nə ilə qaytarmaq olar? Və müasir dünyada digər xarici ölkələrdən olan təsirlər, təzyiqlər, onların bizim təfəkkürümüzə, düşüncəmizə yönəlik o siyasətləri, o bizim insanımıza ona qarşı adekvat köklənməyə imkan verə bilməyəcək. Və bu sahədə mədəniyyətə diqqət, yəni həm də siyasi xarakter daşıyır. Təkcə
mədəniyyət sadəcə insanların bir məşğuliyyət, avsuda vaxtını səmərəli keçirtmək sahəsi kimi qəbul edilməməlidir. Mədəniyyət eyni zamanda insanımızın formalaşması sahəsində mühüm bir obyekt kimi qəbul edilməlidir. Amma gəlin, baxaq məsələyə. Bir hansı bir klub müəssisəsini və ya kitabxananı götürək, sonra vətəndaşımızın vəziyyətini götürək. Vətəndaş hansı halda klub müəssisəsinə gəlməlidir? Onun deməli, evində olan imkanları həmin klub müəssisəsində, həmin kitabxanadan aşağı olduqda. Amma vətəndaşın evində kompüter texnologiyası var, interneti var, hər cür rahatçılığı var, hər cür komfortu var və vətəndaş o rahatçılığı, o komfortu atıb klub məsələsində nə üçün gəlməlidir? Klub məsələsində nə var? Heç nə. Hətta əksər klub məsələlərində oturacaq belə yoxdur. Bizim əyalət klub məsələlərinin bəlkə bir 90%-nin qışda qızdırılma problemi var, işçilər soyuqdan orada göy əziyyət çəkirlər, belə bir şəraitdə keçirilən tədbirin keyfiyyətindən danışmağa dəyməz. Yayda isə həddən artıq isti və ən belə acınacaqlı odur ki, bizim məhsələrimizin, ölkənin demək olar ki, əksər rayonlarının məhsələrinin böyük əksəriyyətində adicə ayaq yolu yoxdur. Adicə bir qurtum içməyə su yoxdur. Yəni, əmək şəraiti yoxdur. Belə bir vəziyyətdə həmin klub işçisi, həmin kitabxana işçisi necə günün tələblərinə cavab verən səviyyədə iş qura bilər? Yəni, bu ağlasığan deyil. Biz mədəniyyət mərkəzləri sistemində islahatın davam etdirəcəyini gözlədiyimiz halda islahat dayandırıldı, əvəzində regional mədəniyyət idarələri yaradıldı. Regional mədəniyyət idarələri 3-4 rayonun mədəniyyət şöbələrinin birləşdirilməsindən yarandı. Mahiyyət etibarilə heç nə dəyişmədi. Yəni, o toplananların yerini dəyişməklə cəm dəyişmir. Cəm olduğu kimi yerində qalır. Belə bir vəziyyətdə həmin regional mədəniyyət idarələri problemin içində yeni bir problem olaraq yaradıldı. Yəni, onlar əvvəl öz rayonlarına, öz rayonlarında olan mədəniyyət müəssisələrinə əli vaxtında çata bilmədiyi halda indi həmin o regional idarənin 3-4 rayona əli necə çatacaq? Onun maddi risağı, onun maddi resursları həddindən artıq məhdud. Regional mədəniyyət idarələri üçün ayrılan simetriyaya baxdıqda adamı həm gülmə, həm də ağlamaq tutur. Çünki o qədər gülünc bir rəqəmlərdir ki, o rəqəmləri, ümumiyyətlə o rəqəmlər barəsində heç düşünməyə dəymir. Belə bir vəziyyətdə mədəniyyətin düşdüyü problemlərin aradan qaldırılması barəsində danışmağa dəyməz. Mən zamanında mədəniyyət mərkəzinin direktoru olaraq, yəni bu problemləri yaşayan bir şəxs olaraq, bu sistemin dəyişilməsi, islahatı üçün bir layihə yazdım, yaratdım. Klub sisteminin idarə edilməsinin inkişaf modeli. Belə bir layihə ilə Mədəniyyət Nazirliyinə, Regional Mədəniyyət İdarəsinə müraciət elədim. Çox təəssüflər olsun ki, bu layihəyə heç bir əhəmiyyət verilmədi. Əvəzində, yəni, mən nəyi gördüm? Mən onu gördüm ki, mənimlə uzadılmalı olan əmək müqaviləsinə xitam verildi. Bu da mənim o mədəniyyətin inkişafına ilə bağlı, problemlərin aradan qaldırılması ilə bağlı təşəbbüsümə verilən bir cavab kimi mən bunu dəyərləndirdim. Və düşünürəm ki, beləcə yüzlərlə şəxsin mədəniyyətin inkişafı ilə bağlı yəqin ki, layihələri olub, yəqin ki, təşəbbüsləri olub və bu təşəbbüslər zamanında boğulub və bu təşəbbüslərin qarşısı alınıb. Əgər bu cür tendensiya davam edəcəksə, təbii ki, bizim mədəniyyətimizin o üzdə görünən, o ruslar ona pokazuxa deyirlər, yəni nümayiş xarakterli işlərin əsl mahiyyəti mədəniyyətimizi inkişafa aparıb çıxartmayacaq. Biz mövzunu davam etdirəcəyik, bu sahədə daha detallı, daha konkret müzakirələr aparacaq və bir sıra bizə çoxlu klub məsələlərindən, kitabxanalardan müraciətlər var. Hələ bizim fəaliyyətə başlayacağımızı eşidərək bizə vizual və audio müraciətlər göndəriblər. Biz həmin o müraciətlərdən istifadə edəcəyik, həmin şəxsləri də öz yayımıza dəvət edəcəyik. Canlı yayımda Azərbaycanın
istənilən rayonunda, hər hansı bir rayonunda baş verən qlobal mədəniyyət hadisələrinə biz öz müdaxiləmizi edəcəyik, köməkliyimizi göstərəcəyik və onlara yardım etməyə çalışacağıq. Diqqətinizə görə sağ olun.